Stres insanın fiziki və emosional gərginlik vəziyyətidir. Bu hal özünü qan təzyiqinin yüksəlməsi, tənəffüs tezləşməsi, əzələlərdə gərginliyin yaranması kimi əlamətlərlə biruzə verir. Stres nəticəsində orqanizmdəki biokimyavi reaksiyalar sürətlənərək bədənin enerji potensialını artırır və təhdidlərə 3 qat güclə cavab verməsinə şərait yaradır. STV xüsusi xəbərin qonağı olan türkali professor Ateş Kara stresin həm də orqanizmdə olan gizli virusları özə çıxardığını bildirib. Aslında yavaş yavaş gidiyor, şöyle gidiyor. İlk defa çıktığında çok ağırdı ama şimdi biraz daha bu bizim e, solunum yolu enfeksiyonu dediğimiz nezle şekline dönmeye başladı. Bazı çok büyüklerimizde, çok atalarda ve bazen çok küçük bebeklerde problem yaratır şekilde doğru geldi. Biraz daha iyi. Ama şöyle diyelim, bugün için daha herpes gibi. Herpesin bir özelliği vardır. Çocukken geçirirsin, ağzında, dişinde. dilində yaralar olur. Sonra gedər yerləşir burdakı, şurdakı sinirə. Orda durur, üzülürsün, stres olursun, sııntı yaşar, dudaqda uçuk olur. Hər kəs bunu yapar. Stresin potensial təhlükəsi ilə demək olar ki, hər gün üzləşirik. O həmçinin qanda şəkərin miqdarının artmasına, damarların daralmasına, baş ağrılarına, həzm problemlərinə və yuxusuzluğa da səbəb ola bilər.